Hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz izləyicilər, hardayam? Rövşənin yanındayam. Bu günləri efirim var inşallah, saat 5-də Zarbakşa Limin verilişində, bizimlə sən verilişində ekspertəm. Gəldim deməli, Rövşən qardaşımın yanına. Rövşən qardaşım, bax, yenə də saçımı belə gözəl, saqqalını bax bu formada, o qızıl əllərini belə eləyir, puf, puf. Aşqa çox sağ ol, əlin qolun var olsun, çox təşəkkür edirəm, minnətdaram qardaş. Nə yaxşı ki, sənin kimi dostumuz var, nə yaxşı ki, sənin kimi qızıl əlli olan dostumuz var. Əziz izləyicilərim, dəfələrlə demişəm, yenə də qeyd edirəm. Bu arada mən izləyicilərimdən gəlirlər sənin yanına, çox da razıdırlar, mən özümü də yazırlar. Dostlar, Rövşən bu sahənin akulasıdır. Valla. Əlləri qızıldır, həqiqətən Rövşən, çox sağ ol, əlin qolun var olsun qardaş. İnan, nə halda oluram o, bir dənə deyirəm ki, eləcəm Rövşənin yanında. Ümumiyyətlə, burada bir qəribə aura var, insan rahatlaşır, sakitləşir. Yəni də, buram, sən niyə görə? Ona görə ki, sən özün halal adamsan, ona görə ki, peşəkar insansan, əllərin qızıldır. Hamı sənin bu qapından üzü gülərək çıxır, ona görə, başa düşdüm. Öpürəm, əlin qolun var olsun, bu günlərdə yaşama belə bir şeylər düzəltdi, çox sağ ol Rövşən, Allah razı olsun.